Salam dəyərli tələbələrimiz və ingilis dili öyrənmək istəyən şəxslər, xoş gördük hər birinizi kanalımızda. Bugün mətn 9-un davamı ilə qarşınızdayıq. Mətn 9-u izah edəcəyik bugün və izahatdan əvvəl onu qeyd etmək istərdim ki, mətnlərin davamına əgər dinləmələrdən, qrammatikalardan izahlar istəyirsinizsə, maksimum dərəcədə kanalımızı paylaşın, yaxınlarınızla, dostlarınızla, abituriyent tanışlarınızla paylaşın ki, kanalımızdan daha çox insan yararlana bilsin. İndi isə başlayaq mətnlərimizə. The camel is mostly famous for its hump, a rounded mass on its back. Deməli, burada ilk özə çarpan, nəzərə çarpan söz hump sözüdür, hansı ki, mötərzədə izahı verilib. Rounded mass on its back. Back yəni arxa kürək deməkdir. Orada olan iri hücrə, yəni o dəvənin belində olan o hücrə kimi olan yerə biz deyirik hump, hülgücə hump deyirik. The camel is mostly famous for its humps. Dəvələr daha çox bellərindəki hülgüclə məşhurdurlar. Some people think it stores water in it, but it keeps food there. Bəzi insanlar elə fikirləşir ki, store toplamaq, yığmaq deməkdir. Bəzi insanlar elə fikirləşir ki, orada su toplanır. Amma əslində isə orada ərzaq toplanır, yəni orada ərzaq olur. The camel's body changes the food into fat, which is stored in the hump. Deyir ki, dəvələrin bədəni ərzağı, yedikləri ərzağı fət nədir? Yəni piyə, yağa çevirir. Hansı ki, bu yağ da həmin o ölgüz dediyimiz yerdə, humpda toplanır. The fat can be changed into energy. Həmin bu yağ da enerjiyə çevrilə bilər. The camel has a thick coat of hair that protects it from the sun. Thick yəni qalın deməkdir. Coat da yəni örtük deyək, palto mənasında ifadə edir, amma burada onu demək istəyir ki, dəvələrin qalın tüklərindən ibarət bir örtüyü var, dəri qatı var ki, hansı ki onları günəşdən qoruyur. İkincisi, camels can go without water for a long time. Dəvələr susuz uzun müddət yol gedə bilərlər. When they find water, they drink as much as possible. Onlar su tapdığı zaman mümkün qədər çox içməyə çalışırlar. İçirlər daha doğrusu. The camel's milk is rich in iron, vitamins and minerals and it's healthier than the cow's milk because it contains less fat. Dəvələrin südü dəmirlə, iron, yəni dəmirlə, vitaminlərlə və minerallarla doludur. Zəngindir. Və onun südü inəyin südündən daha sağlamdır. More healthier. Because, çünki contain nədir? Ehtiva etmək, tutmaq. Çünki daha az yağ ehtiva edir. Daha az yağ var dəvənin südündə. Üçüncüsü, Arabian camel's body temperature changes throughout the day. Throughout boyunca deməkdir. Ərəb dəvələrinin bədən temperaturu gün boyunca dəyişir. This allows them... This allows the camel to conserve water by not sweating when it is hot. Sweating to produce liquid on skin. Allow nə deməkdir? İcazə vermək. Bu, onlara icazə verir ki, dəvəyə icazə verir ki, suyu conserve etsin də, toplasın. By not sweating, tərləmədən. Sweet, yəni tərləmək deməkdir. Dərinin üzərində mayenin əmələ gəlməsi. İsti olarkən tərləmədən suyu toplamasına imkan yaradır. The Arabian camel has one hump. Ərəb dəvələrin yalnız bir hürgüc olur. The Bactrian camel of Central Asia has two humps. Amma Mərkəz Asiyanın Bactrian dəvəsinin isə iki hürgüc olur. It also has a long thick hair because the winters are cold in Central Asia. Onun həmsinin uzun, qalın tükləri olur. Çünki Mərkəz Asiyada qış çox qış ayları belə deyək, qış fəsli çox soyuq keçir. In the past, camels were used in numerous wars, especially in deserts because of their ability to travel long distances without water and food. Keçmişdə deməli dəvələr çoxlu sayda belə deyək, müharibələrdə istifadə edilirdi, xüsusilə də səhralarda. Nəyə görə? Because of their ability to travel long distances without water and food. Çünki onların susuz və ərzaqsız uzun məsafələr qət etmə qabiliyyəti var idi, bacarığı var idi. Buna görə də onlardan müharibələrdə istifadə edilirdi. They carried supplies and their meat was used for food and their fur was used for clothing.
Onlar deməli təchizatları səflayızdı, daşıyırdı və onların əti ərza üçün, yemək üçün istifadə edilirdi və dərisindən belə deyək də xəzləri deyirik fur, yəni xəzindən, onların xəzindən isə paltar üçün istifadə edilirdi. İndi birinci suala gəldiyimiz zaman mətn nə haqqındadır deyə soruşulur və variantları bir-bir incələsək. The animal that survives in hot climate. Climate iqlim deməkdir. Deməli, isti iqlimdə sağ qalan heyvan. Ümumiyyətlə, burada dəvədən söhbət getdi. Ona görə dəvə sözünü elə təsəvvür edək ki, bu dəvə sözünün definition izahatıdır. Ona görə bu tipli test tapşırıqlarında belə cavab götürür. Sadəcə dəvə deyil, dəvə sözünün sanki izahatını götürürük. Hamıya aydın olsun. Bəzən deyirlər ki, məsələn, ərəb və ya bakteriyan dəvələrin uşaqları variant oxumadan deyir ki, ərəb və ya bakteriyan dəvələri. Xeyr, burada deyir ki, ərəb və bakteriyan dəvələri arasındakı müxtəliflik ondan söhbət getmir. Onlar haqqında müəyyən məlumat verildi, amma əsasən dəvələr haqqında danışıldı. Mətnə uyğun olaraq düzgün cavab seçməliyik. All camels have, deyir ki, two humps on their back. Bütün dəvələrin belində iki hülgücü olur, amma bəzisi var idi, dedi ki, bir hülgücü olur. Has one half, Arabian. The camel stores the fat in all parts of its body. Bədəninin bütün hissəsində yağ toplayır, xeyir. Not all people know that camels store fat in the hump. Əksində, deyir, insanların hamısı bilmir ki, bir hülgücdə yağ toplanır. Bu düzgündür, dedi də. Bəzi insanlar elə bilir ki, yağ toplanır, amma bəziləri elə bilir ki, əslində orada su toplanır, amma əslində orada yağ toplanır. Ona görə C variantı düzgün variant olmuş olur. Əgər maraqlansanız ki, niyə D və Y yanlışdır? As it's called in Central Asia, the back joint camel's body is covered with short and thin hair. Dedi ki, burada thick qalın deməkdir, amma thin onun antonimi nazik deməkdir. Long uzun, short antonimi. Mərkəzi Asiyada deyir ki, dəvələr hava soyuq olduğuna görə bakteriyan dəvələrinin bədəni qısa və nazik tüklərlə örtülüb, əksinə soyuq olur. Orada soyuq olanda da ki, burada olduğu kimi cümlə verilmişdi, qalın və uzun tüklərlə örtülür. The cow's milk contains less fat than the camel's milk. Deyir ki, inək südü dəvə südündən daha az yağ ehtiva edir, belə deyək, tərkibində daha az yağ var, amma əksinə dedi ki, dəvə südü daha xeyirlidir, çünki onun tərkibində daha az yağ var. Üçüncü suala gəldiyimiz zaman oxuyaq düzgün variantlar. What helps camels to travel without water a long distance? Uzun məsafəni qət etmək üçün, susuz qət etmək üçün, səyahət etmək üçün dəvələrə nə kömək edir? They drink enough amount of water when they find it. Onlar su tapdığı zaman kifayət qədər içirlər, bacardığı qədər bu cümlə olduğu kimi var idi. Ona görə elə bir düzdür. They can sweat and lose water easily. Onlar tərləyir və suyu asanlıqla itir. Əksin, onlar tərlənmir. Bunu orada qeyd olunmuşdu. Ona görə ikinci səhvdir. Üçsüz, they can hardly conserve it. Onlar çox çətinliklə su toplaya bilir. Əksinə, as they have the ability to store water. Onların suyu toplama qabiliyyəti var. Düzdür. 1-4 düzgün cavabdır. Ona görə A variantı. Camels, dəvələrə aid olan cavabı seçməliyik. Burada provide people with milk which is rich in minerals. İnsanları südlə təmin edir, hansı ki bu südlə minerallarla zəngindir. Bəli, rich yəni zəngin. Təkcə işləsi zəngin insan mənasında, amma burada is rich in minerals deyirsə, yəni minerallarla zəngindir. Have never been used during the wars. Heç vaxt, never sözü var. Heç vaxt müharibələrdə istifadə edilməyib, səhvdir. Can't stay without food for a long time. Ərzaqsız, yeməksiz uzun müddət qala bilmir. Can't. Səhvdə əksinə qala bilir. Were the means of transport during the war. Bunu istərdim ki, hamı qeyd eləsin. Dəftərinizə, lüğət dəftərinizə yazın. Means of transport deyəndə nəqliyyat növləri nəzərdə tutulur. Deyir ki, müharibədə nəqliyyat növü kimi istifadə edilmişdi. Bəli, istifadə edilmişdi. Onlarla yük daşıyırdılar. Ona görə 1-4 düzgün cavabdır. B variantı. Bunu qeyd edin, nəqliyyat növləri. Daha sonra paraqraf 4-dən seçməyimiz tələb olunur. Definitionun uyğun gələn söz. The soft, thick hair that grows on the body of animals. Deməli, soft yumuşaq deməkdir. Yumuşaq, qalın, tük, hansı ki heyvanların bədənində böyüyür. Yəni, bu xəzləri izah etmişdim. Burada da altından da xət çəkmişdim. Yəni ki, fur nə deməkdir?
Öyle xəz dəri deməkdir, yəni dəri. Dəri o mənadakı üzü tükülü dəri, fur. Ona görə burada cavabımız olmalıdır, fur. Daha sonra öz sözlərimizlə cavab yazmaq tələb olunur. Why don't Arabian camels sweat when it's hot? Nəyə görə hava isti olarkən Ərəb dəvələri tərləmirlər? Nəyə görə tərləmirlər? O tərləmək olan hissəyə bir daha qayıtmaq istəyirəm. Mötərizədə də izah yazılmışdı. Bəli, burada. The Arabian camel's body temperature changes throughout the day. Ərəb dəvələrinin bədən temperaturu bütün gün ərzində dəyişir. This allows the camel. Bunlar dəvəyə imkan verir ki, tərləmədən suyu toplasın. Deməli, tərləmədən suyu toplamasına nə imkan verir? Ərəb dəvələrinin bütün gün boyu bədən temperaturunun dəyişməsi. İstəsəz, əgər istəsəz, bu cümləni olduğu kimi köçürə bilərsiniz. Tam düzgün cavabdır. Bu sizin, deməli, 6-cı sualınızın cavabıdır. Nəyə görə tərləmədən suyu toplaya bilir? Tərləmir daha doğrusu. Çünki bədən temperaturu tez-tez dəyişir, bütün gün boyu dəyişir. Bunu yaza bilərik. 7-ci, iki sifət yazmaq tələb olunur. Describes the hair. Hair sözünü təsvir edən, describe, təsvir etmək. That covers the bacterian camel's body. Camel's body. Bakteriyan dəvələrinin, dəvəsinin deməli, bədənini əhatə edən tük. Həmin bu tükü də təsvir edən sifət. Yəni, bu mətində çox sifət ola bilər. Biz mətində Ərəb dəvələrindən, bakteriyan dəvələrindən danışdıq. Orada çaşıb Ərəbiyan dəvələrinə aid olanı götürməməliyik. Çünki bizdən bakteriyan dəvəsinə aid olan soruşulur. Ola bilər Ərəbiyan dəvəsinə aid olan hansısa bir sifəti götürərsiniz və siz də deyərsiniz ki, belədir, burada bu söz var, xeyir söhbət ondan getmir. Ona görə də bizə lazımdır bakteriyan dəvəsi. Bakteriyan dəvəsinə aid olan da long, bir də stick sözləridir. Qalın və uzun tük mənasını ifadə edir. Bunu götürməliyik. Ona görə də cavab bu iki sifət olmalıdır. 8-ci mətn isə care on camel's body protects them from bu və bu şeylərdən. Deməli, dəvənin bədənində olan qalın tük onu qoruyur. And varsa, deməli, iki şeydən qoruyur. Həmin o şeylər də hansılar idi? Mətn vaxtı oxuduq. Əgər yaydırsa, istidirsə, sun, yəni günəşdən qoruyur, qışda soyuqdaysa, qışda isə soyuqdan qoruyursan və cold sözlərini götürə bilərik. Burada məsələn, onları qoruyur cold soyuq havadan, yayda isə isti havadan qoruyur. Ona görə sun və cold sözlərini, burada da sun, from the sun, protects from the sun, buradan da cold sözünü götürmək olar. Düzgün cavab sun və cold. Bu bizim mətn 9-umuz, davamı izahatlar gələcək. Və mətnlər bitdikdən sonra bildik ki, mətn imtahanına az vaxt qaldığına görə əsasən mətnlərin üzərinə izah edək. Daha sonra qrammatikaların izahı gələcək. İngilis dili öyrənmək istəyən hər bir şəxs kanalımızı izləməkdə davam etsin. Abituriyentlər də davam etsin izlənməyə. Düzdür, martda onlar artıq imtahanı verib bitirmiş olacaqlar. Lakin bir şey qeyd edim ki, universitetdə demək olar ki, hər bir fakültədə ingilis dili keçilir və siz ingilisindən imtahan verməli olacaqsınız. Ona görə də daimi olaraq, mütəmadi olaraq qrammatikadan xəbərdar olmaq istəyirsinizsə, kanalımızı izləmədə qalın. Mətnlər bitəndən sonra digər qrammatikaların izahatı da kanalımızda paylaşın. Maksimum videolarımızı bəyənin.